Salam əziz tamaşaçılar, əziz musiqi sevərlər. Bugün sizi Şuşadan, Dahi Bülbülün ev muzeyindən salamlamaq həqiqətən fərqli hisslərdir. Və bu muzeydə Bülbülün ifalarına qulaq asmaq da tamam fərqli bir ovqatdır. Mən düşünürəm ki, ustad dərsində əvvəlcə Bülbülün lent yazılarından birinə qulaq asaq, sonra bax bu məkanda olan qonağımızla birgə sizə maraqlı bir veriliş, maraqlı bir söhbət təqdim edək. Gecem oldu keder, üsse felaket sensiz. Her gecem oldu keder, üsse felaket sensiz. Her nefes çektim heder, gitti o saat sensiz. Her nefes çektim heder, gitti o saat sensiz. Senin ol celbeliyen, vesline and içtim inan. Senin ol celbeliyen, vesline and içtim inan. Hücrüne yandı gönül, yok daha takat sensiz. Hicrine yandı könül, yok daha takat sensiz. Əslində illərdir ki, biz bu arzuyla yaşamışıq, bu arzunu dəfələrlə dilə gətirmişik, Şuşada görüşənə dək söyləmişik. Amma bugün
fəxrlə deyirik, Şuşa Azərbaycandır və Şuşaya gələr gəlməz ilk baş çəkdiyimiz məkan da dahi sənətkarımız Bülbülün ev muzeyi oldu. Və bu muzeydə bizi illərdir ki həyatını, ömrünü, könlüm keçir Qarabağdan deyərək gözəl verilişlər hazırlamağa sərf etmiş bir insan salamladı. Fəxrəddin Hacıbəyli eyni zamanda dahi Bülbülün ev muzeyinin Şuşadakı ev muzeyinin direktorudur. Fəxrəddin müəllim, mən Şuşadakı sözünü belə böyük həvəslə söylüyürəm. Xoş gördük sizi. Təşəkkür edirəm. Sözün düzü, mən biraz həyəcanlıyam. Çünki Şuşada olmaq, ilk dəfə Şuşada olmaq böyük bir həyəcandır. Amma siz Qarabağı qarış-qarış tanıyan adamsınız. Və illərdir ki, o həsrətlə, o niskillə könlüm keçir Qarabağdan söyləyən bir adamsınız. Bugün biz ustadımız Bülbül haqqında ustad dərsində söz açmışıq və belə bir məkanda. Bülbülün ev muzeyinin direktorusunuz. Bu məsuliyyətli iş sizə həvalə olunub. Mənə elə gəlir ki, hər gün bu qapını açıb içəri girmək, bu hissin gözəlliyini sizin qədər heç kəs izah eləyə bilməz. Çox sağ olun. Əvvəla mən bir də salamlayıram bu gözəl məkanda, Şuşamızda, 30 illik bir həsrətin vüsalı günündə. Doğrudan da, hər bir Azərbaycanlının 7-dən 70-ə arzusu olub. Yəni, Şuşada doğulub böyüməndən asılı deyil. Mən uzun illər sizin qeyd etdiyiniz kimi gönlüm keçir Qarabağdan verilişinin silsilə verilişi müəllifi olmuşam və həməşə veriliş bu arzularla başlayıb ki, inşallah gələn verilişlərimizin birini biz Şuşadan, Qarabağımızdan və işğal olunmuş ərazilər hansı ki, vaxt işğal altında idi və o gözəl məkanlardan təqdim edərik. Təsəvvür edin, 30 ilə yaxın bir dövr keçir. Və birdən mən ictimai televiziyada mənim doğma televiziyamdır, çünki əməkdaşlarım, həmkarlarım da elə siz özünüz də mənim böyük hörmətim var. Bəli, çox düz qeyd elədiniz. Bura professional vokal sənətimizin banisi, dahi Bülbülün doğulub böyüdüyü məkandır. Uşaqlıq, gənclik illəri keçdiyi bir məkandır. Çox müqəddəs məkandır. 1982-ci ildə Ulu Öndərimizin təşəbbüsü ilə, sərəncamı ilə yaradılmış muzey. Fəaliyyətdə idi burada. Ta işğal dövrünə qədər, yəni Şuşamızın işğalına qədər, 92-ci ilin may ayının 8-inə qədər fəaliyyətdə olmuş bir məkandı. Və bu gördüyünüz məkanda Bülbülün adı ilə bağlı çoxlu əşyalar toplanmışdı hələ o dövrdə. Onun şəxsi əşyaları vardı burada. Qavalı vardı, frakı vardı, kostyumları vardı, müəyyən şəxsi əşyaları vardı və onların hamısı işğal dövründə məhv edildi. Mənfur qonşular tariximizi, musiqi mədəniyyəti tariximizin ən gözəl məqamlarını, ən adi məqamlarından belə, ən uğurlu məqamlara qədər silib yer üzündən aparmaq istədilər ki, yəni belə şey olmuyub. Amma belə bir söz var ki, o şey ki, həqiqətdir, onların ki, yiyəsi var, onlar ki, doğulub, Allahın lütfi ilə yaranıb, onu məhv etmək olmaz. Bax, dayandığımız bu məkan, 1787-ci ildə Kəlbəlayı İsmail tərəfindən, yəni ulu babaları tərəfindən bu məkan, bu ev inşa olunub. Yəqin girəndə gördünüz, o tarixi də biz eksponat olaraq orada saxlayırıq. Və keçən dövr ərzində 1897-ci ildə Bülbül dünyaya gəlib elə bu evdə, yəni bu gözəl məkanda. Fəxrəddin müəllim, biz içəri girəndə bizi möhtəşəm bir tut ağacı da qarşıladı ki, yəni, bir anlıq o ötən əsrlərə qayıtmış olduq ki, görəsən, dahi Bülbül bu ağaca baxıb nə qədər gözəl mahnılar ifa edib. Bu ağacın çox maraqlı tarixi var, Pərvanə xanım. 1871-ci ildə əkilib bu ağac. Bax, bu il o ağacın 150 yaş tamam olur. Təsəvvür edirsiniz. Üç ağac olub, onun ikisi hazırda görürsünüz yerindədir. Biri isə müxtəlif təbiət hadisələrindən. Biz fikrimiz var, o ağacın yerində yenə bir tut ağacı biz. Əkək, bərpa eləyək ki, yəni üçlük, bəlkə də bu Azərbaycan xalq üçlüyünün rəmsidir. Ola bilər, təsadüf olsa da belə bir rəmzi məna. Bülbül gənc yaşlarında, deyim ki, uşaqlıq çağlarında, bax çıxarmış o ağacın üstünə, tut ağacına, orada uçan quşların, bülbüllərin səslərini təqlid edərmiş. Bülbül kimi cəhcəh vurarmış. Birisi də Bülbülün əsl adı Məmmədov Murtuza, Məşəd Rızaoğlu. Bəli. Bülbül adı
Elə o ağaçlı bülbül kimi cəhcək vurdu ona görə xalq arasında ona bülbül adını veriblər və bugünə qədər də bülbül adı ilə məşhurdur. Yəni dünyasını dəyişdirə bilirsiniz də bülbül dünyəvi bir sənətçidir. Yəni Azərbaycan peşəkar vokal sənətinin banisi kimi yox, həm də ictimai xadim kimi. O qədər onun çoxlu xeyirxah əməlləri var. İndi təkcə ifaçılığın sənəti deyil, xeyirxahlıq. Məsələn 41-45-ci illərdə 2-ci dünya savaşında bülbül öz vəsaiti hesabına 100 min rubl o dövrkü cəhbə fonduna pul ödəmişdir. 20 min rubl isə öz xanımının adından, yəni 120 min rubl. Və tövsiyə eləyib ki, bu pula tank düzəldirsin və Yusif Stalin bülbülə bu xeyirxah əməlinə görə təşəkkür teleqramları göndərib. Və mənim diqqətimi çəkən məqamlardan biri bu evin divarları oldu. Divarların üzərinə həkk olunan yazılar, hətta orada günəş simvolunun olması. Bunların izahı nədir, Fəxrəddin bəy? Siz gördünüz, deməli, mən birinci dedim bayaq ki, 1787-88-ci illərdə Kəlbəla Yusif bu evi inşa etdirmişdi və öz imzasını ora həkk elətdirib. Əski əlifbəylə, ərəb əlifbası ilə. Sovetlər dövründə o suvaqla o yazıların üstü örtülmüşdü. Sonradan biz onu açdıq, bərpa elədik və muzeyimizin ən nadir eksponatları kimi orada saxlanılır. İkinci divarda siz görürsünüz nəzər duası. Yəni nəzər duası inançlara görə evə göz dəyməsin, bəd nəzərdən uzaq olsun və digər anlamda onu da biz bərpa eləmişik. Yəni nadir eksponat kimi məşhur olunur. Üçüncü bizim günəş rəmzidir. Ev nurlu, günəşli, işıqlı olsun. Yəni türk inançlarında bilirsiniz də günəşin rəmzi çox yerdə biz ona rast gəlirik. O cümlədən bülbülün bax gördüyünüz bu doğulub büyüdüyü evdə də günəşin rəmzi əks olunub daşdı. Hazırda bizim nadir eksponat kimi nümayiş olunur. Fəxrəddin müəllim, mən əminəm ki, bülbülün evində, özü də Şuşadakı evində onun ifasına qulaq asmaq nəinki bizim üçün, elə tamaşaçılarımız üçün də fərqli bir ovqat yaradacaq. Təbii. Biz necə qulaq asacağıq? Əlbəttə ki, bülbülün lent yazılarına qulaq asacağıq. Və burada mən bu səs aparatını görürəm. Bu patifondur yoxsa qramofondur? O qramofondur. Aha. Yəni patifonla qramofonun fərqi böyükdür. Mən elə gəlir ki, patifon nisbətən müasirdir, amma qramofon necə ki bizim dahi sənətkarlar. Təxminən eyni dövrlərin qurğularıdır, amma biraz fərqləri var. Buyurun. Və ilk dəfə əziz tamaşaçılar, onu da qeyd edim məlumat üçün, bizim dahi sənətkarlarımız öz səslərini məhz qramofon vallarına yazdırıblar. Biz söhbətimizin bu yerində gəlin bülbülün lent yazılarından birinə qulaq asaq. Dahi bülbül həm də xalq mahnılarımızın, muğamlarımızın, təsniflərimizin mahir ifaçısı olub. Həmin ifadan sonra, həmin səs yazısından sonra, həmin görüntülərdən sonra biz yenidən söhbətimizi davam etdik. Fəxrəddin müəllim, bilirsiniz, diqqət çəkən məqamlardan biri nədir? Bülbülün səhnəyə münasibəti, onun səhnə mədəniyyəti, onun ifaya yanaşma tərzi. Təsəvvür edin, operadan tutmuş, xalq mahnısına qədər biz bülbülün yaradıcılığında görə bilərik. Çox düz vurğuladınız, çox düz qeyd elədiniz. Mən əvvəl də qeyd etdim ki, bülbül təkcə opera sənətinin banisi kimi deyil, yəni ifaçılıq sənətinin tanınmış şəxsiyyəti olaraq deyil, həm də ictimai xadim kimi, dövlət xadimi kimi və bütün mənalarda mükəmməl bir şəxsiyyət kimi biz bülbülü tanıyırıq. Bülbülün həyatını səhifələdikcə elə məqamlara rastlaşırsan ki, təsəvvür edin ki, insan nə qədər mükəmməl olmalıdır ki, eyni vaxtda vətənpərvərlik baxımından, ləyaqət baxımından, ictimai fəaliyyət baxımından, ifaçılıq baxımından, aktyorluq baxımından təsəvvür edirsiniz. Bütün bu saydıqlarım hamısı bülbülün əməllərində, bülbülün həyat yolunda etibar olunubdur. Məsələn, mən sizə deyim, bülbül o dövrdə Cabbar Qaryağdıoğlu indi və məşhur tarzənimiz Qurban Pirimov onların səsini bax o qramofon vallarına yazmış və o dövrdə Leningrad, bugün Sankt-Peterburq adlanır həmişə, orada onları çap etdirib və Azərbaycan musiqi mədəniyyəti tarixinə yerləşdirmişdir. Yəni bugün əlimizdə olan o qramofon vallarının araya ərsiyə gəlməyində bülbülün müstəsna xidmətləri olmuşdur. Və bülbülün, mən bilirsiniz, İtaliya həyatından istəyirəm danışım. Əlbəttə, buyurun. 1924-cü ildə bülbül İtaliya getdi. Əvvəlcə dinləmələr üçün, tanışlıq üçün. Sonra 27-ci ildə artıq o təhsil almağa getdi Milan şəhərinə. Və siz görürsünüz orada bülbülün 24-25 yaşlarında olan fotosu. O fotoda bir diqqət yetirsəz,
kızıl kəməri var bülbülün. Bəli. Heç kimə minnəti olmasın deyə, heç kimin maliyyə yardımı olmasın deyə, o kızıl kəməri və kızıl sepi olan sahadını, kızıl zənciri olan sahadını satdı. Onun parası ilə İtalya'da, Milan'da təhsil aldı və geri döndü. Yəni şəxsiyyət baxımından da həmişə ləyaqətini gözləyən bir insan olub. Həmişə özü öz gücü ilə addım atmağa çalışan bir insan olub. Bax, bu tərəfləri var Bülbülün. Və Bülbülün ənənələrini davam etdirən bizim bir çox sənətkarlarımız olub. Məhz onun kimi Koroğlu oxumaq arzusunda olan sənətkarlarımız olub. Amma mənə elə gəlir ki, Bülbülün Azərbaycan xalqına bəxş etdiyi ən böyük əsərlərdən biri də Polad müəllimdir. Polad Bülbüloğludur. Əlbəttə, əlbəttə. Və bu evdəki hər bir əşyanın dəqiqliklə qorunmasında Polad müəllim necə həssas yanaşma nümayiş etdirir, bunu siz də bilirsiniz. Mən deyim sizə, Şuşanın işğaldan azad olunandan bir neçə gün sonra, yəni siz gördünüz, cənab prezidentimiz, hörmətli Mehriban xanımdan, yəni bu məkanda oldular və dağılmış vəziyyətində gördülər. Bəli. Hətta Bülbülün orada büstü var, 82-ci ildə, 83-82-ci illərdə orada yerləşdirilmiş büstü. Ermənilər o büstü də güllələyiblər. Darbadağını dağıdıblar. Hətta güllələr ilişib qalıb orada. Siz yəqin ki, baxdınız o qadrları. Bilirsiniz, bizim mədəniyyətimizə atılan güllələrdir. Bizim musiqi mədəniyyəti tariximizə ünvanlanmış güllələrdir. Axı, sən onunla nə eləmək istəyərsən? Sən Azərbaycan musiqi mədəniyyəti tarixini axı silə bilməzsən. Şuşamızdan o insanlar ki, dərin izləri qalıb, o izləri silmək mümkün deyil. Və bir məqamı qeyd etmək istəyirəm, əziz tamaşaçılar. Xarı Bülbül Festivalı keçirildi Şuşada. Bəli. Və bilirsiniz, orada səhnədə ən çox diqqətimi nə cəlb elədi? Bizim xanəndələrimiz, ifaçılarımız, onlar həmişə çox gözəl formada ifa ediblər. Yəni, torpaqlarımız işğal altında olduğu dövrdə dünyanın böyük səhnələrində, böyük konsert salonlarında Azərbaycan musiqisi səslənib. Elə deyilmi, Fəxrəddin müəllim? Amma Xarı Bülbül Festivalında səhnədə bizim ifaçılarımızın sanki bir fərqli duruşu var idi, bir fərqli əzəməti var idi və bunu biz Polad Bülbüloğlunun ifasında da hiss elədik. Mən deyirəm, bəlkə elə həmin o festivaldan Polad müəllimin ifasını yenidən tamaşaçılarımıza təqdim eləyək. Məncə, bir anlıq da olsa biz yaz fəslinə qayıdacaq. Baxmayaraq ki, biz Şuşaya, belə deyək də, payızın sazağında gəlmişik. Amma Polad müəllimin ifası düşünürəm ki, verilişimizə xüsusi bir rəng qatacaq. Əlbəttə. Bizdən ayrılmayın, əziz tamaşaçılar. Həmin kadrları izləyəndən sonra yenidən söhbətimizi davam etdirəcəyik. Səndən imdat uman diyarım var Hər bir qarış torpaq sönməz ocaq İgid oğul vətəni qoruyar Uğrunda ölən varsa vətən var Vətən anadır biz evladıyır Vətən haray çəkər səni səslər Yetiş köməyə bizim dadıyır Azərbaycan, otlar yurdum mənim Sən namusum, qeyrətim, sən vətənim Azərbaycan, otlar yurdum mənim Sən namusum, qeyrətim, sən vətənim Sən namusum, qeyrətim, sən vətənim Öz yurdumun
nadik bir oğluyam. Vətən əziz canım həyatımdır. Mən bu yurda ömürə bağlıyam. Vətən şərəfimdir, şöhrətimdir. Uğrunda ölən varsa vətən var. Vətən aradır biz bir olayım. Vətən haray çəkərsən səslər. Yetiş köməyə bizi buradayım. Sen vətənim, Azərbaycan, otlar yurdum mənim. Sen namusum, qeyrətim sen vətənim. Sen namusum, qeyrətim sen vətənim. Gözündən boz duman silinər. Zəfər ilə yürüş edərik biz. Koç yiğitlər, hünərlə seçilər. Yetiş köməyə bizi buda duyur. Azərbaycan, otlar yurdum mənim. Sən namusum, qeyrətim sən vətənim. Azərbaycan, otlar yurdum mənim. Sən namusum, qeyrətim sən vətənim. Sən namusum, qeyrətim sən Bəli, Fəxrəddin müəllim. Biz Xarı Bülbül festivalından maraqlı kadrları izlədik. Mən də duyğulandım, o dövrə qayıtdım. Çox maraqlı kadrlardır. Bəli, buyurun. Və bu muzeydə bir fərqli bir apava var, fərqli bir ovqat var. Mən indi başa düşürəm ki, niyə hamı Şuşaya gəlmək istəyir? Çünki Şuşa doğrudan da Azərbaycan musiqisinə, Azərbaycan elminə dahi şəxsiyyətlər bəxş edən şəhərdir. Və Şuşanın öz apavası var. Şuşa insanlarının öz, belə deyək də, xarakteri var. Bəli, yəqin siz də razılaşarsınız. Əlbəttə, əlbəttə. Və bülbülü fərqli edən sizcə həm də şuşalı olması deyildimi? Əlbəttə, biz belə götürəndə, mən düşünürəm, siz danışdıqca yəqin ki, o məqama toxunasınız, elə toxundunuz da. Yəni, mən arzulurdum ki, kəşf bu sualı mənə verəsin. Pərvanı xanım, 1750-51-ci illərdə Pənahəli xan tərəfindən binası qoyuldu, yəni Şuşanın. Bəli. Şuşa adlı bir şəhər. Əvvəl Pənahabad, qala adı ilə, sonra isə Şuşa adı ilə məşhur olan, yəni şiş yerdə olan bir məkan, havası da Şuşa kimi təmiz olan bir məkan. Bu yer, bu məkan o qədər müqəddəs bir yerdir ki, burada xüsusi bir aura var. Buranın insanları bəli, doğrudan da fərqlidir. Mən hərdən düşünürəm. Saysaq verilişimizin vaxtı çatmaz ona, onlarla, bəlkə də yüzlərlə böyük şəxsiyyətlər, həmin musiqi ifaçılar, incəsənət xadimləri, ziyalılar, dövlət xadimləri. Sonra deyim sizə ki, üzübər gələn bir mövsüm Nəvvabdan başlamış Gürsüz Fəzi Çəmənzəminli, elədim, Əhməd Ağaoğlu, sonraki dövrlərdə Cabbar Qaryağdıoğlu, Xan Şunski, Seyid Şunski, Qasım Bəzakir, Əbdürən Bəy Haqverdiyev, Üzeyir Bəy, Bülbül, Maestro Niyazi, Saymanla Qutarası deyir. Bu insanlar hamısı bu torpaqdan pərvadlanıblar. Bəs nə var, nə möcüzədir? Mən bir aydır burada yaşayıram. Öz də böyük məmnuniyyətlə gəlmişəm. Mən hörmətli Polat müəllimin dəvəti ilə gəldim və cənab nazirimizin təyinatı ilə və mənə dedilər ki, sən Şuşamıza göndərilən ilk direktorsan. Aha, yəni bu, bu da bir tarixdir. Bu da bir tarixdir, doğrudan. Çalışıram etimadlı oldum və böyük bir məsuliyyətdir. Şuşada yaşamağın özü böyük bir məsuliyyətdir.
Bəli, biz bunu bugün hiss elədik. Deməli, əziz tamaşaçılar, Şuşa bizi çox gözəl bir dumanla qarşıladı. Və bizim o təqdim olunan kadrlarımızdan da tamaşaçılarımız bunu hiss edə bilərlər. Düzdür, ictimai televiziyanın peşəkar operatorları çalışırlar ki, o kadrları gözəlliyi ilə olduğu kimi sizə təqdim etsinlər. Amma bu dumanın da sanki bir fəlsəfəsi mi var? Bu soyuğun, bu sazağın içərisində olan əlbəttə. O ilıq münasibətin əlbəttə. Də bir fəlsəfəsi ki var, onu biz sizdən gördük. Əlbəttə, yox, bu Şuşanın dumanı təbii bir haldır. Hətta o unudulmaz Kanşinskinin ifasında da Şuşanın dağları başı dumanlı. Duman əsli olmur Şuşa dağlarından. Şuşanın özü də dağın ətəyində, daha doğrusu zirvəsində yerləşir. Ona görə həmişə duman olur. Bu təbii haldır. Bu da bir gözəllikdir. Yəni bütün Türk dünyası Şuşanı dumanı ilə sevir. Çox maraqlı məqamı mən vurğulayacağam indi. Şuşalılar gəlirlər muzeyin ziyarətinə. O insanlar gəlirlər ki, onların 70-80-90 yaşları var. Mən onları qarşılayıram və onlardan daha çox əks etməyə çalışıram ki, daha nələr olub burada. Mən özüm üçün istəyirəm, yəni bir balaca biliyimi artırım, zənginləşdirim. Onlar deyirlər ki, ömründə Şuşadakı meyvə ağaçları bu qədər iki qat meyvə gətirməyib. Sanki ağaçlar da sahiblərinin gəlişinə seviniblər, onların payını iki qat artırıblar. Mən istəyərdim, indi siz gəzəsiniz Şuşanı, meyvə ağaçlarına baxın. Qol budaqlarını yerə əyiblər ağaçlar, ağır meyvənin ağırlığı. Yəni onlar öz sahiblərinin gəlişinə sevinirlər. O qədər maraqlı məqamlara toxunursunuz ki, mən bir məqamı da qeyd eləmək istəyirəm. Siz az öncə bizim bir çox sənətkarlarımızın adını çəkdiniz. Şuşa həqiqətən Azərbaycan tarixinə, elminə, musiqisinə böyük sənətkarlar verib. Və bizim maraqlı bir sujetimiz var. Biz həmin sujetdə Bülbülün dövründə yaşamış və dahi Bülbüllə çiyin-çiyinə çalışmış sənətkarlarımızı da yad etmişik. Əlbəttə ki, unudulmaz sənətkarımızın ömür yolu, yaradıcılıq yolu ilə bağlı ən maraqlı faktları, detalları çatdırmaq şərti ilə. Məncə, biz həmin sujeti izləyək, Fəxrəddin müəllim. Və əlbəttə ki, həmin sujetdə Bülbülün ifası da olacaq. Sonra yenidən mənim sizə suallarım olacaq. Dahi bəstəkar Üzeyir Hacıbəyli deyirdi ki, Avropa Vokal Məktəbini mənimsəyən və həm də şərq üslubunda oxumağı bacaran Bülbül opera səhnəsi üçün qiymətli tapıntıdır. Üzeyir bəy özü də Koroğlu operasını məhz Bülbülün səsini nəzərdə tutaraq yazıb. Həmin səsdir ki, ötən əsrin əvvəllərində Şuşanın qaya başında, Cıdır düzündə, 40 pilləkanında eşidiləndə hər kəs onu topxana bülbüllərinin səsi ilə səhv salardı. Murtuza Məmmədovun bülbül kimi tanınması isə Şuşa ilə tamamlandı. 13 yaşı olanda Gəncədə məşhur xanəndələrin qarşısında çıxış edən Cabbar Qaryağdıoğlunu belə heyrətləndirən bülbül tez bir zamanda məşhurlaşdı. Bir gün Cabbar Qaryağdıoğlu Gəncə şəhərinə, məclisə çağırılır. Həmin məclisdə Bülbül də var idi. Məclisin sonunda ev sahibi qramofon valında Cabbar Qaryağdıoğlunun mahurunu oxudur. Qramofon sustuqdan sonra isə Bülbül valın o biri üzünü, vilayəti şöbəsini, eyni ilə Cabbar Qaryağdıoğlu kimi oxumağa başlayır. Cabbar əmi heyrət içində idi. Onun səsi qramofondan yox, başqa bir səmtdən gəlirdi. Nəhayət, ev sahibi pərdənin arxasında necə deyərlər gizlətdiyi bülbülü məclisə gətirir və onu Cabbar Qaryağdıoğluna təqdim edir. Ustad sənətkar elə təəccüblənmişdi ki, bu istedadlı gənci bülbülü özü ilə Bakıya aparmaq istəyir. Bülbül isə razılaşmır. Qoyalar dəfim çalınsa Yeni sözde olmuş olsun.
1915-ci ildə Bülbül Tiflisdəki xeyriyyə konsertlərində çıxış edir. Artıq onu Azərbaycandan kənarda da tanıyırdılar. Amma o daima öyrənmək, musiqinin sirlərini bilmək arzusunda idi. 1920-ci ildə Üzeyir bəy ilk Şərq Konservatoriyasını yaradanda onun birinci Azərbaycanlı tələbəsi Bülbül olur. Sonralar dünya vokal sənətinin ən gözəl nümunələrini öyrənən, geniş diapazonlu səs imkanlarına malik olan Bülbül, demək olar ki, musiqimizin əksər janrlarında gözəl nümunələr yaradır. Onun səsinə mahnılar, şeirlər yazılır. Xalq ədəbiyyatını, klasik şeirləri dərindən bilən Bülbül isə onları məharətlə tamaşaçılara, dinləyicilərinə çatdırırdı. İzlədik sujetimizi və ifanı da. Fəxrəddin müəllim, bax, bu muzeydə ən çox Bülbülün hansı mahnısına qulaq asırsınız? Bütün mahnıları sevilir Bülbülün. Gələnlər, bax, bizim orada monitor var, yəni taks klim adlanan müasir dövrün yəni məhsullarındandır. Aha. Bu monitorda Bülbülün hələlik iki dildə biz istifadə edirik, rus və Azərbaycan dillərində. Bu yaxın günlərdə ora ingilis dili, çin dili və çox güman ki, alman dili ora bərpa olunacaqdır və gələn qonaqlar monitorda menüyə daxil olmaqla öz dillərində oxuya biləcəklər. Bülbülün həyatının əvvəlindən sonuna qədər, uşaqlıq dövründən. Onun haqqında deyilən sözlər, onun ifaları, onun şəkilləri, fotoları, ümumiyyətlə, bütün ömür yolu orada etiba olunubdur. Amma gələnlər nədənsə həmişə sənsizə qulaq atmaq istəyirlər. Böyük sənsiz romansı. Bəli, dahi Üzeyir bəyin bəstələdiyi sənsiz romansına daha çox qulaq atmaq istəyirlər. Sevgili canlar romansı var, ona da daha çox qulaq asırlar. Və mən istəyirəm ki, onları səhifələyəm orada, onlara göstərirəm. Deyirlər, toxunmayın. Düz, onların vaxtı azdır. Amma onun hamısına qulaq atmaq istəyirlər. Çünki bülbül səsinin ecazkarlığı, bax, onların dinləmələrində mən hiss edirəm ki, bu səs nə qədər ecazkar səsdir. Adamı yormayan səsdir. Keçmişə, xatirələrə, duyğulara aparan bir səsdir. Şaqraq xalq mahnıları var orada. Gülə-gülə, gözəlin mahnıları var orada. Bunları o qədər gözəl oxuyur. Sanki Üzeyir bəyin Koroğlu operasında baş rolun ifaçısı deyil. Yəni o qəhrəmanlıq rəmzi var orada. Burada isə kövrək notlar var. Yəni, ayrı bir, fərqli ifa tərsləridir bunlar. Və kövrək notlar demişkən, siz sənsiz romansını dediniz, sevgili canan romansını qeyd elədiniz. Dahi Üzeyir bəy hələ 1941-45-ci illər müharibəsindən öncə istəyirdi ki, Nizami Gəncəvinin sözlərinə belə bir əsər yaratsın. Romans janrı, bilirsiniz ki, musiqili qəzəl termini məhz Üzeyir bəyə aiddir, əziz tamaşaçılar. Və müəyyən səbəblərdən Üzeyir bəy yazmır bu əsərləri, amma 41-42-ci illər arasında həmin əsərləri yazır. Çünki 39-cu ildə qərar verilmişdi ki, Nizami Gəncəvinin yubileyi keçirilsin dövlət səviyyəsində. Hətta belə bir fakt da var ki, Fəxrəddin müəllim, Üzeyir bəy o 7 gözəl silsiləsinə uyğun olaraq 7 romans bəstələmək istəyib Nizaminin sözlərinə, amma nədənsə sənətkar iki romansla kifayətlənib və yenidən həmin janra qayıtmayıb. Bülbül üçün, bəli, bəlkə də və xüsusi olaraq Üzeyir bəyin o Bülbülün səsi üçün yazdığı əsərlər var. Biz həmin əsərlərdə həm Üzeyir bəyin möhtəşəmliyini görürük, həm də Bülbül ifaçılığının əzəmətini görürük. Mənə elə gəlir ki, bax, siz o sentimental duyğuları ki qeyd elədiniz, söhbətimizin bu yerində biz sevgili cananı dinləsək yerinə düşər.
ifaları dinlədikcə buradakı ab havanı daha yaxından hiss etmiş oluruq, elə deyilmi? Əlbəttə. Bax, bu muzeydəki eksponatlar, onlar necə cəlb olundu? Yəni, onlar necə toplanıldı, muzeyə gətirildi? Çünki siz özünüz də bayaq dediniz ki, erməni vandalları bütün eksponatları məhv etmişdilər. Mən sizə deyim, doğrudan da burada bir dənə eksponat qalmamışdı. Bu eksponatlar hamısı məhv olmuşdu. Biz Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyinə müraciət elədik. Orada nadir fotolar var, onlardan əldə elədik. Və siz bilirsiniz ki, Bakıda da Bülbülün Ev Muzeyi mövcuddur. Neçə illərdir fəaliyyət göstərir. Bəzi eksponatların oradan bura gətirilməyinə və burada qurulmağına onlar köməklədilər. Və hazırda gördüyümüz eksponatların bəziləri Bülbülün özünə aiddir, dahi Bülbülə aiddir. Məsələn, orada sandıqça var, Bülbülün şəxsi sandıqçasıdır. Onun içində görünür qiymətli əşyaların, orden, medalların, sənədlərin saxlayılmış, 17 yaşında ona verilmiş pasportun nümunəsi siz görürsünüz orada. Şəkillər var orada, görürsünüz. Bülbülün ilk müəllimi, yəni onu sənətə çıxardan bir nəfər, Müseyib adlı şəxs Şuşalıdır. Şuşada bilirsiniz, hamının ayaması olub. Qarğa Müseyib deyiblər. Yəni Qarğa Müseyib adı ilə bir nəfər. Şuşada orada... ümumiyyətlə, ləqəblər çoxdur. Ləqəblər çox. O Müseyibin deməli, Bülbülün formalaşmasında, müğənni kimi tanınmasında, səsinin gözəlliyinin yayılmasında Müseyibin çox böyük zəhməti olub. Artıq 12-13 yaşlarından erkənliklərində, toylarda, yəni Bülbülün səsinin gözəlliyini tamaşaçıların eşitməyinə bir şərait yaradıb. Ən azı bu baxımdan. Sonra buradakı eksponatların, yenə deyirəm, böyük əksəriyyəti bizim Bakıdakı Bülbülün Ev Muzeyindən götürülmüş əşyalardır. Bülbül dövrünə aid olan əşyalar, güzgü var, bax, saat var, sandıqça var. Sonra bizim Azərbaycan musiqi mədəniyyətinin özəyini təşkil edən bizim qavalımız, tarımız və kamançamız burada. Bunlar o dövrü əks etdirən, yəni simvolik olaraq biz onu... Amma Bülbülün işğala qədərki olan dövrdə mən deyirəm, müze fəaliyyət göstərirdi. Öz şəxsi qabalı olub burada. Onun frakı olub, kostyumlar olub, şəxsi əşyalar olub. Onlar hamısını bu namətlər məhv ediblər, siliblər. Yəni, yoxdur onlar əlimizdə. Amma o dövr əks etdirən... Və biz Bülbülün maketini də görürük. Bəli, Bülbülün maketi təxminən 12-13 yaşlarında o dövrü əks etdirən, o yaş dövrünü əks etdirən maketdir. Çox gözəl də işlənilibdir o maket. Sevdim səni mən eylgər Rəna gözəlim şən bahar Sevdim səni canım Lakin zülmü karxan Əlqin qatil düşməni əsir etmişdir səni Ondan müşküldür ayrı düşmək Lakin çətindir bu görüşmək Oldum bu yolda mən Öz özümə düşmən Ayrı düşdüm ondan mən ayrı düşdüm Ondan mən hey, ondan mən hey, ondan mən hey Sevdim səni yarım,
sen sen benim canım olmaz özge sevgilim senden ayrı senden ayrı senden ayrı düştüm ni Ben size bir sirr açayım. Buyurun. Gelenler ki bura daxil olurlar muzeye, onların mən simasından görürüm ki, hoş bir aura yaşayırlar. Hoş bir, elə bir ki, doğma evlerine daxil olurlar. Elə bir ki, öz at ocaqlarına daxil olurlar. Bak, bu dərəcədə onların üzündə şirin, məsum və həm də səmimi bir sima əmələ gəlir. Həmən məqamda, bu evə vardıqları məqamda. Buna inanın, tam səmimi deyirəm bunu. Və onların sualları, onların özünü rahat hiss eləmələr. Hətta bura, bilirsiniz də, dünyanın bir çox ölkələrindən gəlirlər. Turist axını var burada. Mən bir məqamı vurğuluyum. Şuşamız indi elə qurulur, elə gözəlləşir. Əvvəlkindən 10 dəfə gözəl olacaq. Və milli ornamentlər, milli mənəvi dəyərlər qorunub saxlanmaq şərti ilə. Onunla çiyin-çiyinə eyni zamanda Şuşamızın milli musiqi mədəniyyəti tarixinə verdiyi şəxsiyyətlərin həyatı, onların keçdiyi şərəfli yol bərpa olunur, qorunur ki, gələcək nəsillərə biz onlara estafet kimi ötürə bilək. Və onlar bilsinlər ki, bunlar Bülbülün yurdunda yaşayırlar, Üzeyir Hacıbəyevin yurdunda yaşayırlar, Xanın, Cabbarın, Seyidin yurdunda yaşayırlar. Gələcəkdə onların sırasından saydığım şəxsiyyətlər yetişmək üçün bugün Şuşa mühiti, məhz mühit lazımdır. Şuşa havası, Şuşanın suyu, Şuşanın təbiyyəti, Şuşanın görünüşü əsas şərtlərdən, əsas amillərdən biridir. Onlar gərək Şuşada yaşasınlar, Şuşada doğulub böyüsünlər ki, onların sırasından Üzeyirlər, Bülbüllər, Xanlar, Cabbarlar, yəni Azərbaycan musiqi mədəniyyəti tarixinə öz töhfələrini verə bilsinlər. Bax, bu mənada Şuşanın mənəvi dəyəri daha gözəldir, daha... Və Şuşa bütün halı ilə gözəldir. Havası ilə, gözəlliyi ilə, hətta dumanı ilə də. Əslində, Xan əmi deyəndə ki, Şuşanın dağları başı dumanlı, o, bu təbiət hadisəsini təkcə qeyd etmirdi. O, həqiqətən də Şuşaya dikilən gözləri qeyd etmək istəyirdi. Çünki belə olmasaydı, Xan əmini sorğu-suala çəkib, Şuşanın dağları deyil dumanlı kimi ona bu mahnını oxutdurmazdılar. Amma hətta dumanda belə, Fəxrəddin müəllim, Şuşa dağlarından dalğalanan üç rəngli bayrağı biz gördük. Ona görə də nə Şuşanın dumanı, nə soyuğu, nə sazağı bizim ürəyimizi, qəlbimizi üşütmədi. Çox sağ olun bugünkü söhbətə görə, sizə dərin minnətdarlığımı bildirirəm. Mən təşəkkür edirəm, əvvəla Şuşamıza gəldiyinizə görə. Bugün Bülbül Ocağında Bülbülü xatırladıq, yad etdik və gözəl bir veriş məncə arı-yərsiyə gəldi. Və burada işləyən hər bir kəs adından, muzey əməkdaşlar adından, bin biri sizdə Şuşa qurulur, yaradılır. Burada da hər daşa, hər torpağa ürəklərin qoyurlarını, yəni sevgilə yanaşırlar. Bütün o insanların adından mən sizə minnətdarlığımı bildirirəm. Doğma televiziyamız olan İctimai Televiziya rəhbərliyiniz başda olmaq şərti ilə hər bir əməkdaşınıza öz təşəkkürümü bildirirəm bu uzaq yolu gəldiyinizə görə. Və mən hesab edirəm ki, bu bizim xoş günlərin başlanğıcıdır. Bugündən sonra biz daha gözəl verilişlər çəkəcəyik burada. Yəni, ürəyimi istəyən qədər tədbirlər, görüşlər və digər əlamətlər günlərin şahidi olacaq. Bir daha təşəkkür edirəm, minnətdarımı bildirirəm. Sizə uğurlar olsun. Çox sağ olun. Biz sizə təşəkkür edirik. Əziz tamaşaçılar, bugün biz ustad dərsində unudulmaz sənətkarımız, həqiqətən də böyük ustad Bülbül yaradıcılığı haqqında məhz onun Şuşadakı ev muzeyində əyləşərək danışdıq, həm söhbət olduq Fəxrəddin Hacıbəyli ilə və düşünürəm ki, unudulmaz Bülbül ənənələrini davam etdirən sənətkarlarımız hələ bundan sonra da çox olacaq. Çünki artıq onlar doğma Şuşamıza gəlib, buradakı ab havanı yaxından hiss edə biləcəklər. Və sonda biz verilişimizi yenə də Dahi Bülbülün ifalarından biri ilə yekunlaşdırmaq istəyirik. Əziz tamaşaçılar, salamat qalın və həmişə musiqi ilə qalın. Göllerinde, göllerinde.
yatar.